Və son 20 il ərzində böyük fəxrlə qeyd edə bilərəm ki, ölkə başçısının dəstəyi ilə dövlət investisiya proqramları, eyni zamanda Heydər Əliyev fondunun dəstəyi ilə ölkədə demək olar ki, məktəblərin 80%-in infrastrukturu əsaslı şəkildə yaxşılaşdırılmışdır. Yəni, nümunə üçün qeyd edə bilərəm ki, bizim 4000, nazirliyin tabiliyində 4200 ümumi təhsil məktəbi təxminən var. Ölkə üzrə 4500 məktəb fəaliyyət göstərir. Bu məktəblərin 80%-i 20 il ərzində 4000 ədək məktəb ya yenidən tikilmiş, ya da əsaslı şəkildə təmir olunmuşdur və nəticədə 1 milyondan çox şagirdin tədris şəraiti yaxşılaşdırılmışdır. Bu, davamlı gedən bir prosesdir. Bizim hələ də bir sıra bölgələrimizdə problemi olan məktəblər var. Xüsusilə qeyd etmək istəyirəm ki, yeni tikilən məktəblərdə, indi böyük qayıdış proqramı çərçivəsində Qarabağda da yeni məktəblər fəaliyyət göstərməyə başlayıb. Bizim böyük fəxrlə deyə bilərik ki, ölkəmiz öz ərazi bütövlüyünü bərpa etdikdən sonra artıq Qarabağda 8 təhsil müəssisəsində 800-dən çox şagird bugün təhsil almaqdadır.